Gürcüstanın Kaspi rayonunun Ferma kəndində komendant saatını pozan Azərbaycanlı gənci polislər döyüb. Kanal 13 xəbər verir ki, Publika az bu barədə Gürcüstan mətbuatına istinadla məlumat yayıb. Məlumata əsasən gənc oğlana şiddət göstərən polislər, İqoeti polis bölməsinin əməkdaşları Zurab Kelatprişvili və Georgi Sarikaşvilidir. Kanal polislərin görüntülər yayıldıqdan sonra döyülən gəncin evinə getdiyini və ondan üzr istədiklərini bildirib. Döyülən gəncin anasının verdiyi məlumata əsasən, polislər kənd sakinlərini fahişə adlandırıb və bundan sonra döyüblər. Oğlum polislərə salam verib, onlar da sənin salamın bizə lazım deyil deyib. Oğlum niyə soruşanda, polis ona sizin kəndiniz fahişədir deyib. Bundan sonra onlar arasındakı mübahisə davaya çevrilib. Gəncin ailəsi polisləri bağışlamadıqlarını və ona şiddət göstərənlərin cəzalandırılmasını istədiklərini bildiriblər.